Bugün yarışma meydanımız özünə inanan 10 yeni intellektualın ixtiyarındadır. Dil öyrənməyi çox sevirəm, xüsusən Koreya dilini. Gələcəkdə Koreyada getməyi planlarımda var. Çox maraqlı, niyə məhz Koreya dilini? Çünki xoşum gəlir Koreyalılardan, yəni onların adət-ənənələri, ümumiyyətlə Koreya, çox xoşuma gəlir. 636 balla Azərbaycan Dövlət Neft Sənaye Universitetinin Sistem Mühəndisliyi ixtisasının İngilis bölməsinə qəbul olmuşam. Açıqlamanı verə bilərsiniz ki, nə ilə məşğul olacaqsınız da gələcəkdə? Əgər bu istiqamətdə siz əmək fəaliyyətinizi davam etdirsəsiniz? Yəni, bu özü əslində çox sahəyə ayrılır və mən data analitika sahəsi ilə maraqlanıram. Hansı xüsusi maraqlı bir məşğuliyyətiniz varsa? Maraqlı əslində, yəni, bədii ədəbiyyat oxumağı sevirəm, amma ən çox da şeirlərlə maraqlanıram. Şeirlərlə maraqlanırsınız? Bəxtiyar Vahabzadə, yəni, demək olar. Şeirlərlə maraqlanırsınızsa, Bəxtiyar Vahabzadənin üç poemasının adı verildi. Əslində, son dərsdə özüm danışmışdım, yəni, çox gülməyə gəlmənə. Çox maraqlı, çox maraqlı. Çox təəssübləndim o sual, amma yenə də şeylərlə maraqlanıram və rəsim, boş vaxtlarımda rəsim çəkirəm. Maraqlarıma gəldikdə isə əsasən siyasətlə məşğul olmaq. Məşğul olmaq deyəndə, yəni maraqlanmaq. Maraqlanmaq. Çox gözəl bir düzəlişdir. Müharibə tarixində maraqlanmaq. Həmçinin futbola baxmaq. Həmçinin mən Barcelona və Qarabağ klubunu azar keşiyəm. Biliyinizi bölüşək. Bölüşək ki, bilənlərin sayı artsın, çoxalsın. Bilik böyük xəzinədir. Onun dəyərini bilək.